Quentin Graban. Ana üçün hədiyyə. Suzetta adlı balaca parabüzən həşəratlar məktəbində oxuyur. O artıq 4 yaş yarımlıqdır. Buna görə də onun kürəyində 4 dənə qara xalı var. Bir dəfə dərsdə çəyirtkə müəllim dedi. Qarşıdan bayram gəlir. Hamı anasına hədiyyə hazırlayacaq. Hər biriniz ananıza sürpriz eləyin. Əvvəl vərəqdə güllər çəkin. Sonra onları qəşəycə rəngləmək, daha sonra da balaca qayçı ilə kağızdan ehtiyatla kəsərək götürmək lazımdır. Bundan sonra isə biz kağızdan olan o gülləri nazik məftillərə yapışdırıb dipçəklərə yerləşdirəcək və siz də hədiyənizi ananıza aparacaqsınız. Suzetta hər şeyi müəllimin dediyi kimi elədi və hədiyəsi çox gözəl alındı. Evə qaydanda Suzetta dipçəyi ehtiyatla tutmuşdu ki, onu yerə salmasın. Hədiyənizi möhkəm tutun, müəllim demişdi. Onlar xəfifdilər və qırıla bilərlər. Çalışqan şagird olan Suzetta hədiyəsinə görə çox qürurlanırdı. Bu nə gözəl hədiyədir belə, anam gülləri görəndə elə sevinəcək ki. Çubbulu çox ehtiyatla addımlayırdı. Sanki heç nəfəs də almır, gözlərini də dipçəkdən ayırmırdı. Amma evə çatmağına az qalmışdı ki, birdən möhkəm külək əsməyə başladı. O, Suzettanı tutub fırladaraq havaya qaldırdı. Suzetta güllərini əlləri ilə örtmüşdü. O, öz güllərini bacardığı qədər qorumağa çalışırdı. Amma yerə inəndə gördü ki, bütün saplaqlar əyiliblər. Görəsən, onları düzətmək olarmı? Deyə parabüzən narahatçılıq keçirdi. Küləyin ardınca isə möhkəm yağış da yağmağa başladı. Gizlənmək lazımdır, yoxsa iri damcılar mənim güllərimi məhv edəcəklər. O, cumdu ki, gizlənmək üçün bir yer tapsın, amma yaş bir yerdə də sürüşüb yıxıldı. İçində güllər olan dipçək yerə çırpılıb çilik-çilik oldu. İndi artıq onun hədiyəsi tamamilə məhv olmuşdu. Suzetta sınıq hissəciklərin yanında oturub hönkürərək ağlayırdı. Mən anama nə aparacam? Axı hədiyəm necə də gözəl idi. Elə bu anda oradan sürünərək ilbiz keçirdi. O, ağlayan parabüzəni gördü və soruşdu. Nə olub, sən niyə ağlayırsan? Mənim anam üçün olan hədiyəm parçalandı. Suzetta çıxıraraq dedi. Deməli, yeni hədiyə düzətmək lazımdır, dedi ilbiz. Bax gör, mən anama necə sürpriz hazırlamışam. Və ilbiz özünə oxşayan peçeniyesini Suzettaya göstərdi. Bu spirallı peçeniyeni mən özümə hazırlamışam, deyə ilbiz loğalanaraq dedi. Bax gör, o mənim belimdəki qabığa necə də bənziyir. Bu anamı çox sevindirəcək. Mən peçeniyə hazırlaya bilmirəm. Amma sən haqlısan, gərək anam üçün yeni bir hədiyə düşünüm. Balaca parabüzən qanadlarını çırpıb uçaraq axtarışa başladı. O, yolunun üstündə yarpağı var gücü ilə gəmirən tırtıla rast gəldi. Salam tırtıl, dedi Suzetta. Sən nə edirsən? Yoxsa anan üçün hədiyəmi hazırlayırsan? Bəli, düz bildin. Anam mənə yarpağı gəmirməyi öyrətmək üçün uzun müddət çox səy göstərmişdi. Və indi mən də ona gəmirərək yarpaqda ürək düzəltdim. Anam bunu görəcək və onu necə sevdiyimi anlayacaq. Ah, necə də gözəldi, Suzetta dedi. Amma təəssüf ki, mən yarpaqları gəmirməyi bacarmıram. Mən gərək ki, başqa bir şey düşünüm. Və Suzetta uçmağa davam etdi. O taxıl zəmisinin üstündən uçanda aşağıda balaca bir hörümçəyi gördü. Parabüzən yerə inib hörümçəyi səslədi və hörümçək də nazik bir torun üstündən süzülərək ona doğru gəldi. Salam hörümçək, sən sümbüllərin arasında nə düzəldirsən elə? Bax, mən anam üçün ulduz toru örmüşəm, gözəl alınıb eləmi? Bəli, sənin anan çox sevinəcək, dedi Suzetta. Balaca öz-özlüyündə də düşündü ki, heyf ki mən toru örə bilmirəm, mən gərək başqa bir şey fikirləşim. Parabüzən yenidən yola qoyuldu və bu anda arxadan ona bir arı yaxınlaşdı. O, özünün incə əllərində çox da yekə olmayan zolaqlı bir qab tutmuşdu. Salam arı, sən bu qabda nə aparsan belə? Yoxsa anan üçün sürprizdir? Suzetta soruşdu. Bəli,
Bu qabda anam üçün bal var. Və bu qabı da mən özüm qarnımda və kürəyimdə olan zılaqlar kimi rəngləmişəm. Anamın bundan xoşu gələcək. Əlbəttə xoşlayacaq, dedi Suzetta. Hər bir ana belə hədiyəni çox bəyənir. Əfsus ki, para büzənlər bal hazırlaya bilmirlər. Sağ ol, mən hələ anam üçün hədiyə tapmalıyam. Suzetta meşəyə uçdu. Orada isə o budaqların üstü ilə hərəkət edən qarışqa dəstəsini gördü. Onların hamısı bellərində iri, yaşıl yarpaqlar daşıyırdılar. Suzetta budağa inib qarışqalardan birinə yaxınlaşdı. Salam, deyə bilərsinizmi, siz bu yarpaqları hara aparsınız? Suzetta qarışqadan soruşdu. Biz istəyirik ki, anamızı təbrik eləyək, deyə qarışqa cavab verdi. Hər birimiz anamıza hədiyə olsun deyə yarpaqlarda öz portretimizi çəkmişik. Bax gör necədir, mən oxşatmışam mı? Çox oxşuyur, Suzetta tərifləyərək dedi. Mən də anam üçün hədiyə düzəltmək istəyirəm, amma ki, hələ bilmirəm ki, nə edim. Qarışqalar getdilər və parabüzən tək qaldı. O meşədən ayrılıb düz lalə sahəsinə kimi uçdu. Orada Suzetta bir gülün üstünə qonub, düşünməyə başladı. İlbiz öz evinə bənzər peçeni hazırlayıb. Arının qabı onun qarnı və kürəyi kimi rənglənib. Qarışqalar da öz portretlərini çəkiblər. Bəlkə mən də özümə bənzər bir hədiyə hazırlayım, deyə Suzetta düşündü. O ətrafa boylanıb, lalə sahəsinə nəzər yetirdi. Daha sonra isə başını aşağı əydiyində yerdə bir qoza gördü. Tapdım, deyə Suzetta çığırdı. O həmin andaca işə başladı. Suzetta uzun müddət nəsə kəsir, təmizləyir, bağlayır, yapışdırırdı. Artıq qozanın şlyapası yeni bir qaba dönmüş, qırmızı gilə meyvələrin qabığı isə gül ləçəklərinə çevrilmişdi. Hədiyəsi hazır olan kimi Suzetta evə, anasının yanına cumdu. Bax, ana, gör mən sənə necə hədiyə hazırlamışam. Bu lalə gülü mənə çox oxşayır. O da qırmızıdır. Sadəcə olaraq onun ortasında ancaq bircə qara xalı var. Məndə isə düz 4 dənə. Sürprizə bax sən. Çox sağ ol, mənim balaca Suzettam. Necə də möhtəşəm hədiyyədir. Elə sənin kimi də çox gözəldir. Və anası qızını bərk-bərk qucaqlayıb